Çarmıh'taki İsa değil. Muharebe ve Falakka kitabının Arzu Hanım hizaplı. Avam, korkak adamın kısası çok amansız olur. Bu ülkede hakkını talep etmekten korkan, öz hukuklarını bilmeyen insanlarla hakkı uğrunda canını kurban veren insanların sayını mukayese etmek de avamlıktır. Çünkü 1000 nəfərin arasında bir nəfər belə şəxsiyyət tapmaq olar. Vay o gündən ki, ancaq bir tikə sürəyimiz var, bəsimizdir. Almanlar acından ölür, Hollandiyada etiraz edənləri hökumət itlərə yedirdir. Fransada xalq pozulub gedib, deyib, təsəlli tapan kütlə azlıqdan və işsizlikdən bezib ayağa qalxacaq. O zaman qul, kölə sandığınız xalqın intiqamı çox, çox ağır olacaq. Doğulandan təhqir olunan, haqqı əlindən alınan, qarnı ac, gözü az olan qulun qısası əslində ağlı kəsəndən haqqı uğrunda döyüşən insanın istədiyi haqq ədalət məhkəməsində, hüquqi prosedurlar çərçivəsində olmayacaq. Linz olacaq, parçalamaq, yox etmək olacaq. Ac qılınca çarpar deyib atalar. Hakimiyyəti əbədi əlində saxlamaq üçün xalqın qarşısında sipər etdiyiniz qorxuz rehini az insan sürük kötü şəkildə görəcək, bir təpişlə aşıracaq və o təpiyi vuracaq, mütləq vuracaq. İndiyə qədər bir iki nəfərin etiraz səsindən, mədəni şəkildə müraciətindən qəzəblənib, bu 5-3 nəfərin belini sındırıb həyatını məhv edənlər, qəfil atılan milyonlarla təpiyin qarşısını ala bilməyəcəksiniz. Eşidirsinizmi yaxınlaşmaqda olan o ayaq səslərini? Bu etiraza qalxan xalqın ayaq səsləri deyil sadəcə, bu inqilabın səsidir. Kimdir inqilab edən? Bir-bir deyəcəm, yaxın oturun. Diqqətli oxuyun. Dinləyin. Və paylaşın. Amma bu təsnifatın tamı deyil. 1. İllərlə bir qarın sürək üçün şirin yuxusundan olan dırnaq arasında qara fəhlə dediyiniz kütlə. Bazarlarda yük daşıyırdı bu kütlə. Bazarları məhv edib, yerində hündür mərtəbəli binalar tikdiniz. Bu insanlar qul bazarlarına qaçdılar. Qul bazarlarını isə məhv etmədiniz. Çünki xalqa qul, kölə kimi baxırsınız və xalqın qul olduğuna əminliyiniz yaranıb. 2. Bəziləri ciblərini doldursun, bəziləri yuxarıların gözünə daha yaxşı girsin deyə, bəziləri rütbəsini artırsın, bəziləri məşuqəsinə bahalı ev, maşın alsın, bəziləri qohum əqrabasına özünü asaqqal kimi tanısın, bəziləri özünü mafiya babası zən edir deyə şərləyib ağla sığmaz işgəncələrlə bütün həyatını, sağlamlığını yox etdiyiniz, həbsxanalarda sürütdüyünüz, ailəsini dağıtdığınız, uşaqlarına körpəlikdən dağ çəkdiyiniz minlərlə, on minlərlə azərbaycanlı. 3. Saxta dünyanın ən keyfiyyətsiz və ən baha dərmanlarından daha çox pul qazanasınız deyə məhv etdiyiniz insanların doğmaları. Pula satdığınız diplomun arxasında gizlənən dırnaqarası həkimlərin öldürdüyü, əlil etdiyi on minlərlə azərbaycanlı. 4. Mənşəyi bəlli olmayan qidalarla genofondunu məhv etdiyiniz xalq, o xalq ki, dünyanın ən keyfiyyətsiz və ən bahalı qidasına məhkum etmişsiniz. 5. Məhv etdiyiniz təhsilin zəlil etdiyi milyonlar, tumuşunda saxta seçki bültənlərə daşımağa, daim iqtidarın fədalizmi qoxuyan layihələrində kölə kimi çalışmağa məcbur etdiyiniz müəllimlər və bu müəllimlərin kölə ruhunda yetişdirməyə çalışdığı xalq. 6. Gecələr afsiyan kimi çalışıb, səhər gözlərindən yuxu tökülə-tökülə məktəbə qaçan tələbələr. O tələbələr dünyanın ən keyfiyyətsiz təhsilini verən məktəblərin
təhsil haqqını ödəmək üçün şirin yuxularından olurlar. Bu tələbələrin, gənclərin bəziləri daha çox pul qazanmaq üçün daha çox sifariş yerinə yetirsin deyə sürətlə sürdüyü Motorola qəza törədib ya əlil olur, ya dünyasını dəyişir. Bəziləri isə sona qədər təhsil haqqını ödəyə bilmədiyinə görə məktəbdən qovulur. Və bütün bəzaplarla ali təhsil alan nə qədər gəncimiz diplomunu almamış şəhid oldu. Bu ölkədə 8 milyon iş yaratmışıq, işsizliyin kökünü kəsmişik deyib öyündünüz. Amma dünyanın ən aşağı maaşı ilə 8 bəzən 12 saat işləməyə məhkum etdiyimiz gənclərin, uşaqların, qocaların, hamilə qadınların, körpəsini kiminsə umuduna qoyub işləmək məcburiyyətində olan anaların əməyini, ömrünü necə istismar etdiyinizi demədiniz. Bu insanlarla quldarlıq dövründəki qullar kimi davrandınız. 7. Bir gün bu ölkədəki 20 mindən çox şəhidin doğumları ayağa qalxıb, niyə ancaq kasıblar şəhid olur sualını çox sərt şəkildə qoyacaq. 8. Bu hökumətin 30 ildə itkin və ya əsir olduğunu ayırd edə bilmədiyi 6 minə yaxın vətəndaşın yaxınları da ayağa qalxıb bu etirazlara qoşulacaq və öz yurdunda ermənilərin məhv etdiyi bu insanların aqibətini soruşacaq. Bu 6 minə yaxın insanın etirazçı yaxınlarına Qarabağ müharibəsində əlil olan, döyüşən, amma hökumət qurumlarında anormal idarə etmənin zülmünə düşar edilənlər də qoşulacaq. 9. Ölkədəki işsizliyin, anormal idarə etmənin, cahillərin yüksək vəzifələr tutmasının nəticəsində Azərbaycan dağılan ailələrin sayına görə dünyada birincilik qazanıb. Bu isə hər il 10-20 min uşağın atana himayəsindən, məhəbbətindən, ailə sevgisindən məhrum olması deməkdir. Bu uşaqlığa əlindən alınan, daim qisas hissi ilə yaşayan uşaqları və gəncləri də üsyana qalxan dırnaq arası qullarınızın arasında görün. 10. Azərbaycanda həbsxanalarda 30 minə yaxın məhbus var. Zəfər Amnistiyasının 17 min məhbusu əhatə edəcəyini elan etsələr də, azad edilənlər haqqında ən sonuncu rəsmi statistikada heç 3 min məhkum yox idi. Bu ölkədə hər il 10 minlərlə insan müxtəlif adlarla şərlənir, ya həbs atılır, ya da soğan kimi soyulur ki, həbsxanadan canını qurtarsın. 11. Azərbaycanda istintaq idarələrinə rahatlıqla işgəncə odaları demək olar. İşgəncə ilə hazır ifadəyə imza atmaq və sifarişli məhkəmə hökmləri. Bu rəzilliyin incitdiyi, fiziki və mənəvi travmalarla məhv etdiyi 10 minlərlə etirazçı. Siz bu etirazçılara dövlət idarələrində verilən işgəncələrlə tanış olmaq istəsəniz, Səid Dadaşbəyli, Nardaran, Gəncə, Tərtər, Eurovision, Tovuz və digər cinayət işlərində şərlənərək işgəncə verilən, həbs atılan vətəndaşları dinləyin. Və ya bu hadisələr zamanı işgəncələrə dözə bilməyib ölən insanların yaxınları ilə görüşün. 12. Dünyanın ən baha faizi ilə banklarınızdan kredi götürməyə məhkum etdiyiniz milyonlarla insanı da bu etirazların dərəcəsində təsəvvür edin. Daha sonra dünyanın ən keyfiyyəsiz səhiyyəsindən, ən keyfiyyəsiz təhsilindən ötürü götürülür bu kreditlər. Bəzən vətəndaşın böyük külfəti ilə yaşadığı və yeganə mülkü olan evi də məhz bu kreditlərin ucbatından əlindən alınır və kirayələrə möhtəş qoyulur. 13. Azərbaycanı İslam mədəniyyətinin paytaxtı elan etdiyiniz halda, biz bütün dinlərə qarşı tolerantıq dediyiniz halda, inanclı insanları şərləyib, min bir işgəncə ilə dırnaq arasında istintaq edib, zindanlara doldurdunuz və bu proses daha amansız şəkildə bu gündə davam edir. Ölkə vətəndaşları öz inancına uyğun şəkildə yaşaya bilmir, buna imkan vermirlər. O ölkədə bütün inanclara, dinlərə bir nifrət, qəzəb özünü çox sərt şəkildə göstərməkdədir. Bu ölkədə Vahabilər də, Məsihilər də, Şiyələr də,
eyni boyunduru altında əzilir. Azərbaycanda qadağan edilən dini mərasimlər Amerika, Yaponiya, Almanya kimi ölkələrdə çox geniş şəkildə, hətta küçələrdə qeyd edilir. Bugün Azərbaycanda hicabla vəsiqə şəkil çəkdirmək qadağan olunub. Amma dünyanın ən inkişaf etmiş ölkələrində hicabla vəsiqə şəkil çəkdirməyə icazə verilir. Bugün Azərbaycan telekanallarında bir nəfər də hicablı aparıcı yoxdur. Amma ən səviyyəsiz, savadsız, dövlət dili olan Azərbaycan dilində fikrini ifadə etmək bacarığı olmayanlar da aparıcılıq edir. Bu aparıcılar bəziləri hətta şəhidlərimizi təhqir edir. Hətta şəhidlərimizi təhqir edənlərin aparıcılıq etdiyi telekanallarda hicablı qadınlara qadağa var. Budur mu dini tolerantlığınız? Və and olsun döyüş zamanı tövşəyə-tövşəyə qaçan atlara, and olsun ayağından qığılcım saçan atlara ki, qulların qisası amansız olur. Qulların qisası amansız olur. Bunu unutmayın.